çatmır. Komportu çekir başına. Komport zavodu deyib bizim evimiz. Komport zavodu. Gündə bir dənə komportu qor. Meyvələrini də parmaqlarını soxur ya da vilkanı soxur, onu da yiyir. Az nə olubaz. Nur çörəyi yiyir səhər tezlərindən. Bu aşağıdan alıram onun üçün. Nurun yarısını yiyir durur. Duxun çatır sözcünə. Qazancıvı yiyirəm. Atom malın yiyirəm. Az sənə görə deyirəm də. Sənə görə deyirəm, mənim qazancım nədir ki, bəyəm nəyimi də yiyəsən? Yazıqsan da bəs. Çörək yemək olmaz. Mənim xalam niyə öldü? Mənim xalama bütün iç salatı atqaz elədi, öldü. Xalama da əyninə tursik tapmayan xalamın qapısına gəlirdi. Qumar oynayıb borcunu verməyən xalamın qapısına gəlirdi. Sevgilisinə pul xərcləyib maaşını arvadına verə bilməyən mənim xalamın qapısına gəlirdi. Xalamı çərrətdilər, öldürdülər. Xalamın orqanları atqaz elədi. Tuvaletə gedə bilmirdi bu adam. Şəkərdir də, şəkər elədir də, şəkərlə oynamaq olar. Şəkər adama söz demək olmaz, əsəbləşdirmək olmaz onu. Şəkər elə bir ki, canlı ölüdür, gəzir. Bir dənə onun əsəbləri ilə oyna, 450 promokoma getdi. Sən onu qaytara bilərsən, dala. Qaytara bilməyəcək. Onkoloji xəstə elə şəkər xəstəsi də onun kimidir. Eyni. Onkoloji xəstə sağalmır. Gedir gəlir. Şəkər xəstəsində normalda saxlamaq lazımdır. Onun əsəbləri ilə oynadın, başlayır su içməyə, iç salat da dağıldı, getdi. Su içir. Mənim xalamın 6 dənə ayağında parmağı var idi. Ayaqları kəsilmişdi. Nəyə görə kəsilmişdi? Firminli ayaqqabılar giyməkdən. Şəkər adamı olmaz axı. Ayağını ehtiyatda saxlamalıdır. Onun asobunun öz ayaqqabıları olmalıdır da. Ortopedik giyməlidir. Ortopedik kimi ayaqqabı giyməlidir. Kablukda, mablukda olmaz. Şəkər bəli öldürmür, süründürür. Amma sən diyeta saxlamalısan. Mənim anam diyeta saxlamır. Hə, şəkər xəstələri ilə gedim oturum ona dərdimi deyim, onun əsəbləri ilə oynayım. Mənim anam keçən 450 koma vəziyyətində başına hava gəldi. Anam belə baxırdı mənə. Arvadla danışırdım, belə eləyirdi. Ağappaq, rəngi ağappaq oldu, koma vəziyyətinə düşdü. 10 gün müalicə alandan sonra belə elədi. Həyat var imiş, həyat var idi. Sidiyi belə onu yandırırdı, ölürdü. Ayaq yoluna gedə bilmirdi. Sən təsəvvür eləyirsən. Şəkər xəstələri sidiyə gedəndə nə qədər qarışqa yığılır, sən təsəvvür elə. Mən uşağıydım, bizim bir qonşumuz var idi, onun uşağı şəkər idi də. O uşaq bir gün küçəyə çiş eləmişdi. O, inanırsan nə qədər qarışqa yığılmışdı. Az yaşlıydı da, doğuşdan anadan keçmişdi ona. İraq olsun, hə. O bilirsən nə qədər qarışqa yığılmışdı. Təsəvvür elə, şəkər ağır xəstəlikdir, şəkərlə oynamaq olmaz. Hə, mənim anam da elətdi. Hə. O sidiyi ona yandırma verir. İç salatı dağıdır da. Şəkər xəstəliyi iç salatı dağıdır və ona görə də diyeta saxlamaq lazımdır. 1 saat qaçırım. Yaxşı eləyirsən, şəkər xəstələri idman eləməlidir, sağlam hava almalıdır, yeməklərinə diqqət eləməlidirlər. İdman müəllimələri necə diqqət eləyirlər, nə bilim, boş şirniyyata, ona, buna, şəkər xəstələri də diqqət eləməlidir. Ümumiyyətlə, sağlam qidalanmaq lazımdır. Mən bugünkü günə azzadan tortalım qoyum, qabağıma yiyeyim. Malımdır da, mənimdir də, sənindir də, bilirik sənindir. Sənin əlindən alan yoxdur ki, görməmiş, otur yedə. Hər gün mən komport bağlayayım, oturum çəkim başıma içim. Bu sağlam qidalanmaq deyil. Bizim millət ümumiyyətlə 60 yaşına çatmır. Köhnə adamlar da hamısı, onlar yaşayırlar, 90 yaş. İndiki bir analara, qaynanalara baxın, yazıqlar hamısı xəstədir. Ayaqları işləmir, başları işləmir, bədənləri işləmir. Biri onkoloji xəstə, biri şəkər xəstəsi, biri diz yırtığı var, biri hamısı xəstədir də. Niyə görə? Çünki düzgün qidalanmırlar. Düzgün qidalanmır. Azzanın tortları, bizim tarlanın komportları. Deyirəm, gəl hamama bax, gözdə işıq al. Yaxşı, sözünü soxdu, getdi. Hə. Gör, sən sağlam yeyirsən. Valla mən sağlam yeyirəm, ha, ürəyim.
Mən axırıncı dəfə nə vaxt komport içmişəm, mənim yadımda deyil. Canım mənim. Mən gün ərzində 2 stəkan çayımı içirəm. Gün ortalar 1 stəkan kofe içirəm. Gün orta harda olsam bir dənə salat düzəldirəm, pomidor, xiyar salatı, o mənim bəsimdir. Mən neynirəm ki, bütün günü dönər lahmacun yeyirəm, mənə lazım deyil. Cipsi, kızlar cipsi yemirəm, çubuq yeyirəm. O çubuğu xoşlayıram mən. O çubuğu mən hər səhər yeyəndə elə bir enerji alıram. Mən onu hər gün yemirəm ki, bugün yediyim bəyəm. 3 dənə alıram, 3 gün dalbadal yeyirəm. Sonra yadımdan çıxır, heç bazarlıq eləyəndə yadıma da düşmür. Yox, kola, fanta içmirəm mən, xoşlamıram. Dünənləri bir dənə ciyərim yanırdı. Axırıncı dəfə nə vaxt kola içmişəm, yadımda deyil. Dünənləri bir dənə dalbadal kolalar içmişəm. Mən bütün günü kola alım, içim, elə bir şeyim yoxdur. Su da içmirəm mən, sudan iyrənirəm. Ürəyim bulanır. Amma çay içirəm. Çox çay içənəm mən. Oturum, bir dənə çaynik çay gətir, elə onu mən içəcəm. Babamın da rəhmətə gedən yaşıydı da, ay bacı. Babamın 90 yaşı. Mən indidən tökülürəm. Yine söhbət eləyirəm, ikinci söhbət yadımdan çıxır. Sən baba vallahi can sağlığı verib 90 yaşa qədər yaşayıb. Mənim anamın 53 yaşı var, indidən tökülür. Acalığına Allah sənə şəfa versin ablam. Mən su içə bilmirəm axı. Nə deyir? Neynəmək lazımdır ki, şəkər xəstəsi sidiyə gedəndə yandırması? Bir ildə, hər il müalicə alın. Xırdalanda yaxşı poliklinikada, burada məktəbin yanında poliklinikada yaxşı həkim var. Qapıdan girən kimi sağ yox, soldan. Birinci otaq yox, ya ikinci otaqdır, ya üçüncü otaq. Cavan həkimdir. Qapıdan girdim, birinci yox, ikinci. Solda oturum. O çox yaxşı həkimdir. Valideyniniz, özünüz gələ bilərsiniz o həkimin yanına. Mənim anama yaxşı müalicələr yazıb. Niyə nevrozdan xanım, nə olub? Nevrozdan başladılar yenə. Bu nevroz xəstəsi yazanda zəhləm gedir sizdən, qutarın. O xəstəliyi ümumiyyətcə qəbul edə bilmirəm mən. Mən əsəbləşdirməyin. O sözü yazmayın burada. Mən qəbul edə bilmirəm sizin nevroz xəstəliyinizi. Nevroz xəstəliyi zat deyir. Müharibədə iştirak eləmişsən sən. Ermənilərlə vuruşmusan sən. Nə nevroz xəstəsiyi? Qaynonunla 2 dənə cümlə meyxana demirsən, Pərviz Bülbülə, Rəşad Dağlı, birini o deyir, birini sən deyirsən. Nevroz xəstəsiyəm mən. O sözü demə, mən əsəbləşirəm. Ümumiyyətcə ona qarşı da dərman atma. Öldürmək istəyirsən özünə yazığın gəlmir, yekə qızsan. Hərəsi bir dənə nevroloji dərmanı atır, başına xərəblər, belə-belə də gəzirlər. 4 il nevroloji dərmanlar içmişəm. Qurana and olsun 1 qram da məni sağaltmayıb. Deyir, başım xərabdır indi də. Nevroloji xəstəliyin müalicəsi yoxdur. Hər bir xəstəliyin müalicəsi var. Onkoloji xəstəliyin müalicəsi var. Şəkərin müalicəsi var. Nə bilim, diz yırtığı olur, şikəst qalırsan, onun müalicəsi var. Hər şeyin müalicəsi var. Nevroloji xəstələrin müalicəsi yoxdur. Dərman zad atmayın. Qadınlığınıza yazığınız gəlsin. Hisslərinizə yazığınız gəlsin. Yazıqsınız, cavan qızlarsınız, gözəl göyçək qızlarsınız. Maşallah boylu, buxunlu, vitli, fasonlu. O dərmanlara atırsınız. Dəlidirlər elə bir. O dərmanlar müharibə görmüş oğlanlar atmalıdır. O yazıqlar gör nələr yaşayıblar. Onların gözünün qabağına gəlir, başları gedir. O dərmanı atmalıdır ki, sakitləşsin. Sən ol bağız. Qaynanan mənə dedi ki, iyi vermiş idin, aldım səni arvad elədim. Az qaynanan deyir, yanındakı kişi deyir. Boşan da. Niyə sən o matışkəni oturmuşsan onun yanında? Niyə sən o matışkəni oturmuşsan, ağzına gələni sənə deyir, oturmuşsan cındır onun yanındakı mənə söz düşsünlər. Mən anamdan, atamdan söz götürməyən qızam. Kiminsə anasından niyə söz götürməliyəm? Mənə deməlidir ki, iyi vermiş idin, aldım. Aslında sənin oğlun neydi ki, mən getdim ona? Mən qadınam, mən Lüboy oğlanın arvadı ola bilərdim. Ən yaxşı oğlanın arvadı ola bilər. Amma sənin oğlun kimdir ki, ona da getsinlər? Niyə əsəbləşirsən ona görə? Boşan da. Gələ xəstəliyə düşəsən, gələ şəkər xəstəliyi, onkoloji xəstə, qalasan ortalıqda, qıraqda pulun da yoxdur ki, özünü müalicə eləyəsən. Ümumiyyətcə, heç işləməmişsən də, heç olmasa işləyənlər pensiya alır 50-60 yaşında. Sən nə inəyəcəksən?
O marmatışqa kişilərlə vaxtınızı öldürüb, özünüzü xəstə salmayın. Nevroloji dərmanları da ümumiyyətcə qəbul eləməyin. Nevroloji dərmanları onkoloji xəstələr içə bilər, ağrıdan dözə bilmirlər, yatmaq istəyirlər. Və müharibə iştirakçıları içə bilər. Müharibədə balasını itirən qadınlar içə bilər. Çünki onlar dözə bilmirlər. Siz nəyə dözə bilmirsiniz az? Nəyə? 60 yaşında valideyn itirmişsiniz. Allah qəni-qəni rəhmət eləsin. Yerləri cənnət olsun. Allah onların o qalan ömürlərini sizə yazsınlar. Balalarınızı ortalığa çıxardasınız. Bu cavan balalarını itirmişlər, neynəsin? Xonça görməyiblər, toy görməyiblər, nəvə görməyiblər. Onların analarının yerinə olsuz neynəyərsiniz? Bütün günü Baltika 9 içib oturarsınız ki. Həyatda tutunma səbəbiniz olsun da. Həyatla mübarizə aparın, yaşayın. Mən 4 il nevroloji dərmanlar içibdim, mənim başım xərab olduğunuzda gic idim də, lap gic oldum, qaldım. Gic idi, Allahın gici idim, lap gic oldum. Heç biri mənə təsir eləmədi, inanırsan, ancaq gic kimi yatırdım. Bütün günü yatırdım. Bir gün bilsən ne, mən nevroloji dərmanları bilirsən niyə görə tərk etmişəm? Bilirsən niyə görə tərk etmişəm? Mənim bir gün qızım ağlaya-ağlaya gəldi evin içində mənə dedi ki, həyətdə bir valideyn var idi, mənə əl qaldırdı. Mən onda bilirsən nə inirdim? Yıxılıb ölüb yatmışdım, sağ yatmayayım, axırıncı yatmağım olsun. Mən qızıma görə dərmanımı tərk etdim. Mənim qızım bir qızla dalaşar, ona əl atar. 40 neçə yaşında da gəlin mənim qızımın əlinə şillə var, saçından tut girən ki, sən kimsə mənim uşağıma əl qaldırırsan. Ana da yatır. Ana da müharibədə iştirak edib də 90 necədə. Ana dərddən yatır. Boşanmısan, cəhənnəmə boşanmısan. Kişi tapmırsan özünə danışmağa, taparsan da kişi danışmağa. Ailən dağılıb, hamıda bir oğlanların, cayıl-cayıl oğlanların bacıları boşanıb. Sənə nə olub az? Nevroloji dərman atıram, yatıram, gic. Küs sənin başına, gör nə qədər səviyyəsizəm, başım çatmır mənim. Gör nə qədər ağılsız qadınam ki, boşandığıma görə dərman atırdım ki, mən həyata tutunucuyam. Həyata öz tutunucuysan, az nə olub az sənə? Dağ kimi anağın, 2 dənə də uşaqların. Həyatda da nə olub ki? Düşdüm aşağı, gəlinə deyirəm ki, sən mənim uşağıma niyə qaldırırsan? Sənin uşağın mənim uşağımı vurdu. Mən bilirsən kimin arvadıyam. Tutdum bunun saçından. Dedim az eşitirsən, burada nə qədər məhlədə arvad var ha. Onlar məni necə lazımdır tanıyır. Səni öldürərəm. Sən mənim uşağımı niyə vurursan az? Mənim uşağım sənin uşağımı vurub. Dedim qızına ki, gəl bura, sən də vur bunu. Sən niyə bu uşağı vurursan? Mən sizi heç həyətdə görmürəm. O söz məni sirkələdi. Düz deyirsən, sən məni həyətdə görmürsən. Çünki mən dərman atıb yatıramaq. Uşağımdan xəbərim yoxdur. Və ona görə demək istəyirəm, mən bunu sizə ona görə deyirəm ki, eləməyin, lazım deyil. Cavan, gözəl qızlarsınız, boşana da bilərsiniz. Valideyndir, adam, Allah heç kimə qismət eləməsin bu həyatda yəysiz qalmağı. Adam hər yaşda ana istəyir, ata istəyir. Həyatda da yaşayıblar ömürlərini. 50 yaşında, 60 yaşında, 70 yaşında. Heç kimə Allah qismət eləməsin. Allah hamısına can sağlığı versin. Onlara nəsə olub deyənə mən gedim dərman içim. Vallahi onlar qayıtmayacaq. Heç vaxt qayıtmayacaq. Mənim 30 yaşım var. İnarsan, 2 dənə cümlə danışıram, 3-cüsü başım gedir, yadımdan çıxır. Belə eləmə, mən bu sözü niyə danışdım? O üçün 50 yaşına çatıb. Mən heç çata da bilmirəm, inarsa. Baxmayın mənim görünüşümə belə. Heç olmasa oramı buramı biraz düzəldirəm, 5 dənə adamın içinə çıxıram. Mənim heç başım üstündə deyil. Övladımı itirdim. Allah sənə övlad qismət eləsin. Allah heç kimin qucağını boş qoymasın. Heç kimin ocağını uşaqsız eləməsin. Onun ömrü o qədər idi. Sən Allahla mübarizə apara bilmərsən. Sən o şeyləri eləməklə ki, mübarizə aparırsan. Allah sənə qapısını bağlayar, qalarsan tək. Həmişə hər anıva şükür elə. Deyiləm, min şükür, ay Allah. Min şükür, ay Allah. Mən balamı itirdim cənnətdə də, ay Allah. Onu mənim yuxuma gətir. Nə bilim, bu sözlər ağır sözlər deyə. Mən gələk nə qədər sırtıq olasan ki, bunları mən sözlə danışıram. Amma mən istəmərəm cavan gəlinlər dərman atsın. Mənə çox pis təsir eləyir. Sizin dərman atmağınız mənə, o inanma tüklərim biz olub. Buna çox pis təsir eləyir sizin dərman atmağınız. Çox pis oluram mən. İstəmirəm siz dərman atasınız. O dərman sizin tutunacaq yeriniz deyil də. Xeyir görməyəcəksiniz. Ziyana düşəcəksiniz. Ziyan olacaqsınız.
həyata tutunun, qutardı, getdi. Həyatınızla barışın. Bugünkü günü 2020'də bu qədər şəhidlərimiz oldu. Cavan oğlanlar rəhmətə getdilər. Onların analarının yerinə olsuz neyniyərsiniz? Körpəlikdən ana onu, oğlanlarını saxlayıb ki, ay Allah, mən balamın xeyrini görəcəm. 3 dənə, 5 dənə adamın toyuna gelib ki, oğluma toy eləyəcəm. Gördünüz? Dağ kimi oğlanlar getdilər, şəhid oldular. Ana gedir, pensiya alır, dövlət ona pensiya verir, gedir onu da güllərə verir, tökür qəbirstanlığa. Olan yerinə olsanız neyniyərsiniz? Siz heç olmasa ailəniz dağılıb, yanınızda uşağınız var. Ya uşağınız yoxdur, Allah sizə övlad verməyib. Eybi yox, gedin uşaqlar evində 2 dənə uşağa hər ay 1 dənə paltar alın. Gedin, nə bilim, bir dənə 2 aydan bir dənə, nə bilim, 5 kilo ət alın. Evinizdə qəşən pişirin, qazan. Qoyun taksiyə, gedin bir dənə uşaqlar evinə. Doydurun bu yetimləri, Allaha da xoş getsin. Allah o yaxşılığınızı sizin qabağınıza çıxarsın. Elə bir uşaq saxlayırsınız. Elə bir bala saxlayırsınız. Hə. Mənim rəhmətli xalamın uşağı yox idi, o mənim balalarıma ana idi. Hə. Mənim oğlum üçün, məsəl üçün, çox şeylər elədi. Heç atasının eləmədiyi, nənəsinin eləmədiyi şeyləri mənim xalam eləyib mənə. Övladı olmayıb. Allah mənim xalama rəhmət eləsin. Mən kimə bu vaxta qədər yaxşı pul atmışam ha kartına, yetim yesirinə, xalamın adını atıram. Xalamın yeri cənnət olsun. Xalam rahat yatsın, qəbrində rahat yatsın. Ya kimə məsəl üçün yardım eləyərəm, bir dənə klok bazarlıq eləyərəm, gücüm satandan bir 20 manat, 30 manat deyirəm ki, anama dinən can sağlığı, bir də balalarıma dinən sağlam böyüsün. Özüm üçün heç vaxt deməmişəm ki, sağ salamat maşın sürüm, sağ salamat belə olum. Heç vaxt da özüm haqqında heç vaxt da deməmişəm. Allaha əl açmamışam. Mən əlimi Allaha özüm üçün açmamışam heç vaxt. Bir dənə Allaha onu demişəm ki, mən uşaqlarımı böyüdüm. Onlar yersiz qalar, məni o biri dünyada yandırar, onlar ortalıqda qalar. Mən bir dənə xalam üçün, anam üçün, balam üçün qutardı. Heç kim üçün dua istəmirəm və sizə də onu demək istəyirəm ki, həyatınızla barışın. Həyatınızla barışa bilmirsinizsə, gəlin mən sizə bir tövsiyə eləyim. 2 dənə şəhid ailəsinin evinə gedin, onda həyatınızla barışasınız. 2 dənə şəhid anası ilə oturun, danışın, özünüzdən utanacaqsınız. O bütün günü hər gecə ağlayırsınız ha. Hə. Ona görə ağlayacaqsınız və həyata da tutunacaqsınız. Bunu mən sizə deyirəm. Heç psixoloqa da getməyin, nevroloji dərmanlar da içməyin. 2 dənə şəhid ailəsinin evinə gedin. O şəhid ailəsi də elə bir şəhid ailəsi olsun ki, onun övladı bir dənə olsun. Gedin, oturun onlarla danışın. Sumqayıtda məsəl üçün var. Oğlanın adı neydi, ay Allah. Evin tək oğlu deyə. Deyəm. Ey gün, Elnur. Ay Allah. Tacəddin var. Sonra Rüfət var. Hə, Rüfət var. Bax, gedin onların evlərinə. Gedin onların evinə. Gedin, hə, Rüfət mənim xalamla onun anası padruqadılar, yaxın ailəvidilər. Hə, mənim xalam gilə gedin, Sumqayıtda qalırlar da adını çəkmək istəyirəm. Ora gedin, onlarla oturun, danışın. İnanırsan, utanarsınız bugünkü günü ağlamağınıza görə və dərd çəkməyinizə görə. Gedin, oturun onların evində, döyün qapısını. Gedin, deyin ki, biz sizə gəlmək istəyirik, yəni. Danışmaq istəyirik. Gedin, bir stəkan çayını için oturun, danışın. Sən gedmirsən, mən onların içində olmuşam. Bəli, əlbəttə, sevdiklərimiz Allahın əmanətidir. İstədiyi zaman alacaq. Onunla da barışmaq lazımdır. Barışmaq çox çətindir, amma barışmaq lazımdır. Həyatda yaşamaq lazımdır. Başqa yolu yoxdur. Mən həmişə gedirəm. Burnumda nə var? Rüyan görməz. Burnumda nə gündür? Burnumu mən təmizləyə bilirəm ki, güya. Burnumda nə gündür? Burnumu ancaq şeylə, qulaq çöpləri ilə təmizləyirəm. Mən burnumu təmizləyə bilirəm ki. Mən həmişə şəhidlərə getmişəm, ay bacı. Xalam gilə getməsəm də, xalam gilə məndən xoşu gəlmir. Onların məndən xoşu gəlmir. Mən açıq-saçıq giyinirəm. Onların məndən zəhləsi gedir. Onların məndən zəhləsi gedir, ay bacı.
Burnumla ki ömür boyu qanın içində olur. Onların məndən zəhləsi gedir. Xoşları gəlmir. Açıq-saçıq giyinirəm, amma mən şəhidlərə gedəndə açıq-saçıq giymirəm deyə. Ora gedəndə giymirəm. Prosta da, nə bilmiyim. Az boş ver. Ay Allah. Kızlarsa ürəyim halal olsun. Deyək Gülnaz xanım. Ay şeylə qurban olaram. Gülnaz xanım Natiq, şəhidimiz Natiq Yasamalda dəfn olunub da. Həmən xanımın yoldaşıdır. Xanımın yoldaşı nədir? Başım getdi. Baş getdi. Mənim fikrim şeydə qalıb Emində. Eminin ad günü ayın 21-i daxı, mənim də ad günüm 21-idir. Fikrim onda qalıb. İstəyirəm sizə deyim ki, Eminin ad günü 21-idir. 21-i şeydə olacağım, şəhidlərə gedəcəm, baş gedim. Baş üstümdə dörmə. Olan şeydə baş qalıb ki, hamısı mənə deyir ki, az bu dərimə bax, asfitliyin eləyəndə gör nə günə qalıb, bax, qızlar. Bax, yanıb, ölürəm, dərim çıxıb. Asfitliyin, mənim dərim belədir də, ölürəm. Kəpək deyil, yo. Asfitliyin nə olunu, bax, hamısı yaradı. Mənim başımda kəpək yoxdur, ay bacı. Kəpək nədir? Dedi, baba, görsən. Bunlar kəpək deyil. Asfitliyin nə olundu axı o səfərlərdə, göy rəngində zat. Eybi düzəldər. Nə vacibdir, nə? Hə, bütün püskünə qoydu. O günləri elədim də, biz eləməliydim axı. Hə, yanıb, başım yanıb bilirəm. Deyir kəpəkdir. Kəpək də öyle axı bilirəm. Kəpək olsa şampunumu değişərəm. Ay Allah. 21-i də Eminin ad günüdür. Mən həmişə onun ad günümdə gedirəm ora. Demək olar ki 5 ildir gedirəm. 5 ildə ad günümü gedirəm şəhidlərə. Mən utanıram ad günü eləməyə. Çox utanıram. Heç kimə başa sala bilmirəm. Hamısı mənə deyir ki ad günü elə. Mən ad günü eləməyə utanıram. 2 il bundan qabaqda bir restoran var idi. Mən ora təsadüf getdim. Orada mənə tortzada aldılar. Padruqalarım gətirdilər. Mən heç bilmirdim. Özdə ad günüm 20'si günü idi. Qızlar yığdı mənə ki gedirik oturmağa orada. Getdim onlardan oturdum. Heç mən ad günü heç vaxt eləməmişəm. Həyatı boyu heç vaxt. Demək olar ki 6 ildə mən ad günü utanıram az ad günü eləməyə. Utanıram. Bayram eləmirəm. Mənim evimdə süfrə qurulmaz. Mənim evimdə elə şeylər olmur. Amma əslində düzgün şey eləmirəm, bilirəm. Nə bilim, uşaqlarım böyüyəndə eləyərəm də. Hələ ürəyim əlim gəlmir. Bilirsən, mənim xalam durur yeni ildə, Novruz bayramında qəbirstanlıqda oturur. Mən gedim, stol açım, oturum. Ona ürəyim gəlmir, üzüm gəlmir, utanıram. Baxma, oran-buran bayırda gəzirəm. Neyniyim, bu mənim giyimimdir də. Mənim giyimimə görə mənim həyatım düzələcəksə, ailəm düzələcəksə eləyim. Mənim əlim gəlmir ki, mən evimdə aş düzəldim, stariçli eləyim. Oturum, yuxarı başda anam, aşağı. Heç mənim anam razı olmasaq. Mənim anam razı olmur. İndi uşaqlarım böyüyəndə, indi nənənin də biraz yarası var da. Mənim özüm də istəmirəm. Ad günü ümumiyyətcə utanıram az. Mən ad günü eləyə bilmərəm. Eləmirəm, mən ad günü zad eləmirəm. Heç vaxt eləməmişəm. 6 ildir də yəni, eləmirəm. Bu il 6-cı ildir. Xalam niyə olur? Xalamın oğlu şəhid olub, bax. 12 il onun uşağı olmayıb. 12 ildən sonra uşağı olub. O da getdi müharibədə Tərtərdə, su qovuşan Tərtərdə, Ağdərə döyüşündə şəhid oldu. Mənim xalam xəstə adamdır. Durum mən gedim şey eləyim, restoran tutum, milləti yığım ora ki, hərəsindən 100 manatdan 30 dənə adam 3000 pul eləyir, yığım ora ki, pul yığım. Neynirəm az? Hansı gülmə yaraşır? Heç kimi, atam yox, qardaşım yox. Xalam yox, bacım yox, heç kimim yoxdur. 2 uşağım var, bir anam var. Səmimiyyətsiz insanları ora niyə yığım? Səmimiyyətsiz pula görə insanları mən ora niyə yığım ki? Səni, o birisini, bu birisini, mənim səni tanışdığım yoxdur səninlə.
Dərdində yanında olmamışam, səründə yanında olmamışam. Pula görə mən səni ora niyə yığmalıyam? Yalandan klub mahnıları qoyum. Rəqədə çıxıdı, всё. Zuzun ad günü oldu. Bütün saytlar da paylaşsın ki, Zuzu cəhənnəm olsun, Zuzu ölsün, sən də ona başlaşır. Niyə edirəm mən gic-gic şeyləri? Heç uşaqlarıma da mən ad günü eləmirəm. Valla gedirəm əyləncə məkanlarına, bir dənə tortu elətdirirəm 35 manata. Hə, fişənglərini də aldım, doldurdum ora. Mahnı verdi, happy birthday to you. Tortu kəsdi, şəkillərini çəkdim. 50 manatlıq kartına vururam. Orada atlandı, burada düşdü, burada belə elədi, orada elə çıxıb gəlim evə. Milləti yığ ora ki, mən uşağıma sünnət eləyirəm, mən uşağıma ad günü eləyirəm. Zəhləm gedir elə şeydən. Uşağın bir şad günü olar, bir son zəngi olar, 11-ci sinif. Millətlə gedərlər, sinif yoldaşı ilə qeyd eləyərlər. Bir də uşağın toyu olar. Öz şəxsi toyu. 2 dənə şad günü olar. Bir məktəbi bitirməyi sağ-salamat, bir sağ-salamat əskəridən gəlməyi ailə üzvləri ilə yığılırsan. Bir də toyu olar. Belə dəqiqə başı uşağıma ad günü eləyim, yığım milləti, padruqalarım, azbəstaz, padruqasan sən, 50 manat mən sənə, 50 manat sən mənə. Bu padruqalıqdır. Padruqalıq o deyil. Padruqa başqa şeydir. Padruqa başqa şeydir, ay bacım. Padruqa, madruqa nə? Hoş şeylər. İndi bu ildə bunları görün, bu yayda hara aparam? Ayın 6-sı ad günüsüdür. Ya Qəbələyə apararam bunları, keçirdərəm ad günü. Bir dənə azladan tort alaram, firfişəngimi tutaram əlimdə. Ya Şamaxıya gedərəm, Sakit göldə dincələrlər. Ya nəmi Qəbələyə gedərlər. Qəbələ də bahadır da, ay bacı. Aksiyon gəlib çıxacaq mənə 1000 manata. Görüm də. Altısı gədən oğlumun ad gündür, 19'u da qızımın. Anamı da götürüb çıxıb gedərəm. Qəbələn çox bahadır. Şamaxı yaxşı deyil. Qəbələyə gedim, ay Allah, indi maşın sür Qəbələyə 4 saat. Ölərəm. Mən TikTok'da Yeganə xanımı o qədər çox istəyirəm, eşidim. Cana, öpürəm səni, aşkım. Qəbələyə apararam, ay bacı. 300 manat bəs eləyər o Qəbələyə, sən Allah. Məni paralici vurar, ey bacı. Aznabran anabacı yeridir. Aznabran anabacı yeridir. Ay Allah. Aznabrana mən sənlə gedə bilərəm. Gedək 3 gün şortik və mortik və götür, klub var. Gedib gəzərik. Aznabrana mən ailə yeridir, Nabran. Sakit göl Şamaxıdadır da, qəşən yerdir. Taxtadan yerlər də belə. Mənim Kəlbəcərdə ne işim var? Qəbələndin aksiyonları xarab olub. Yalan demə. Başqa əyləncə yerləri harda var? O günləri bilsən hardan keçirdim. Qəşəng bir dənə restoran gördüm. 8-ci mikrorayonda F-la başlayır restoran adı. Fırlılotdu, mırmırlotdu, bilmirəm. Bilsən hansı tərəfdə? Bu... ay Allah. Oasis restoranına çatmamış bir dənə restoran var. Yo, Fırland yox. Oasis restoranına çatmamış bir dənə restoran var. Bağlayıblar. Adı nədir onun? Sekizinci mikrorayonda. Lido. Yo. Lido'ya da çatmamış bir dənə restoran var. Lido dönürsən. Dönməmiş qayıt dala. Flamingo. Yo, ora değil. Ay Allah. O restoran deyəcəm sizə, siz də gedərsiniz. Nəsə maraqlı yerə oxşadı o. Şambako. Yo, kızlar bilirsiniz hansı tərəfdə? Deməli, Asliyan oradan anam ayaqqabı alırdı. Diyan. Gözlər, sizə restoran deyəcəyəm. Yo, gözlər. Ay mama. O bir dənə ayaqqabı yeri var idi. Sən oradan ayaqqabı alırdın 8-ci mikrorayonda. Adı neydi? Gardeydi. Kardadı var 8-ci mikrorayonda. Garda.
Qardaya çatanda svetofor var. Svetofordan dönürsüz məhəllə tərəfə. Orada bir dənə restoran kəşf eləmişəm. O günləri onun qabağından keçirdim. Adı da F ilə başlayır. Bilmirəm o nə restorandır. Adı F ilə başlayır. Tərgüllə üzbəüz svetofor var. Oradan içəri girirsiniz. Orada F ilə başlayan bir dənə həyətin içində qəşəng restoran var. Pink House. Deyəsən Pink House. Yo, Pink deyil. F ilə başlayırdı, bilmirəm. Flamingo. Yo, Flamingo deyil. Flamingo o vaxt şeydeydi. Planet zat restoran. Finish House. Hə. Dedi o restoran. O restoran bilmirəm nədir. Girib ona baxacağam. Ora getməyəcəm. Orada da ad günü keçirtmək olar. Nəsə küçədən maraqlı yerə oxşadı o. Finish House. Hə, Finish. Çuşqaya bax. Hə, o restoran. Ora getmisiniz. Orada nəsə maraqlı yerə oxşuyur. Həyətinə baxdım, xoşuma gəldi. Həyəti xoşuma gəldi. Hə, finishdi, nədir ondan? Finishdi, nədir? Mən ingilis dilini bilmirəm axı. Ya finish idi, ya fish idi, neydi ondan? Telefon qoyan kimdədir? Az fish demişdi, balıq evi. Hə, superdi, amma balığı, hə, bilmirdim. Telefon qoyan kimdədir? Telefon qoyanı ver də. Telefon qoyanı verin də mənə, telefon. Ay Marcel, hamamı sən Balıq. Amma yaxşıdır da, yumusan yaxşı eləmirsən, neyniyim? 30 dəfə neysən də lab? Cəmaat özünü göstərirsən, sən də buradakilara. Bu niyə xarab eləmirsən burasını, nə olub? Nə xarabdır, belədir də. Belə deyil idi. Beləydi. Bu da hamamı yuyub 50 kərə deyir ki, hamamı yudu, hamamı sən yudu. Yox, qəbirstanlıqdakı atam durdu ayağı, gəldi, hamamı yudu, qayıtdı dala. Mama, sən mənim üçün sistem atmışdın. Mən səni atmışam. Qızım, yaxşı, bağla qapını, qızım. Mama, attı ne? Gülstan mənə dedi ki, şeydir, o müəllimələr bilir onu, müəllimə. Gir YouTube'dan öyrən də ora necə girirsən. Gir YouTube'a. Deyəcək də heç müəllimə bilir onu. Gir YouTube'a yaz ki, öyrənəcəksən qızım. YouTube'da yaz ki, 4-cü sinif siyatiyamadır, nədir ondan. İstəsən bilərsən qızım. Ofeliyanı bütün günü güdürsən, mənə lazım olum yəni. Hara gedir, hansı restorana. Sitiyam yaz ki, YouTube'dan çıxır. Mən əsəbləşdirmə. Aynı axır imtihanındır. İstəsən bilərsən, bağla qapını. Xoş sifət gördü bu da. Başqa şeyləri bilirsən. Gir Google'a da, gir YouTube'a da. Hər şeyi oradan bilirsiniz. Çox bilmiş. Boyu da çıxmayacaq afiristin. Boysuz. Bütün gün Ofeliyanı güdür. Ofeliya neçə dəfə tuvalete gedir, neçə dəfə neyniyir. Deyirsən ki, imtihana görə şeyə deyir, çıxmır ki, deyir, bilmirəm. Elə yaxşı bilirsən ki, istəsən bilərsən. Lazım olsa bilərsən. İşləndirir, döndərir məni, avçalka kimi hürdürür məni. O da deyir, anam həyasızdır. Az bütün günü bezmişəm, o qızın səsi. O qızın səsi mənim bütün əsəb sistemimlə oynayır. O mənə qıcıq verir. Mənim əsəblərimlə oynayır o. Doğdu. Neçə ay qarnında qaldı, hansı panikçiyə düşdü, adını neçə dəfə dedilər uşağın, uşaq doğuldu, uşaq kimi oxşayır, hansı rayona getdilər, gəldilər. Az da beynim pozulub, başım xərab olub, öz dərdim yadımdan çıxıb, bulanın əlindən. Mənə lazımdır. Durub saçımı, başımı düzəldim, ay bacı. 5-8 ələtqə yıxsın bu da. Başımı xarab eləyib qız. Səhər açılır, axşam heyecan. Ay. Az deyən kiprik qoyum. Onkoloji xəstələrə oxşadım deyən. Az mən nə bilim kimdir. Mənə lazım deyir, ay bacı, istəmirəm.
Öyrənməyi də istəmirəm, bilməyi də istəmirəm. Qaynaqla necə dözürsən? Az neyiniyim bəs? Biləm ana. Mənim kipriklərim harda? Rəhimə, kipriklərim hardadır? Hə, burada. Kipriklərimi qoymaz, nə gündəyəm deyəm. Müğənni döyür, ay bacı, müğənni döyür. Bezmişik onun əlindən da. Ürəyim ağrıyır da, başım xərab olub. Raul atasının evində, ay bacı, Raul məndən qalmır. Raul ata ilə qalır, ay bacı, o atasını istəyir. Atası onu gəzdirir, eləyir. O mənlə 3 ay yayı qalır. O birisi şeyləri qış aylarında atasını istəyir. Mən istəmirəm. Oğlan uşağıdır da, xoş deyir, ata gəzdirsin, eləsin onu. Mən bütün günü küçələrə düşüb uşaq gəzdirməyi məndə halına gəzdir. Mənlə uşaq gəzəndə gələ bir 100 manatlıq xərcləyim ona. Mən də 6 bazar elə 300 manat bunların şeyinə qoyası döyürəm ki, yazığım məndə kartıma platanım var, loxum var, neyim var. Hardan eləyim? Qayçı hanı yenə 2 dənə qayçı var, yoxdur. Zəhləm gedir də bu hərəkətinizdən. Zəhləm gedir də bu. Mənim otağıma girməklərinizdən. Qayçı verin də mənə. Qayçı aparmışım yoxdur. Hardadır? Biraz asta danış. Asta danış. Her şey üstümüze atır. Anne hemen takıyorum. O hep olsun. Mənim otağımdaydı da yoxdur. Narıncı reyde var. Saçını tutup sürüyəsən atasan bayram. En nifret elədiyim şeydir də bax bu. Hər tapdı. Bəri. Saçım qaynaqda sədi, başımın dərisi də çıxıb asfilinidən, ölürəm. Nə məcburdur. Nə məcburdur sən ərə girib qarnıva uşaq qoymusan. Məcbur idim qarnıma uşaq qoymağa. Mən də məcbur idim. Qarnıma uşaq qoyandan sonra başladım özümlə oynamağa. Nə məcburdur? Sənki nə məcburdur, mənki də onunla. Xoşun gəldi, indi eşitdin, dincəldin. Gəl mənim salonumda işlə. Ay xanım, mənə ehtiyacım yoxdur kiminsə salonda işləyim. Öz əlim, öz başım gedirəm işləyirəm. Neyirəm? Səndə nasıl işləyim? Əsəblərimi körüyüm. Filan vaxtı işə gəl, filan vaxtı işdən geyid. Neyirəm az? Öz əlim, öz başım. Gedirəm evlərə yaxşı-yaxşı pulumu qazanıb oturmuşum. Neyimə lazımdır?
En güzeli bu hayatta tek işlemekdir. Tek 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 tek. Tek tek lazım biraz hiç kimin yanında işlemeyin. En güzeli tektir. Diyen seferler. Bak koydum içine. Beni tanırsın. Ben bu həyatda hamını görmüşəm, inarsınız. Belə bir çıxması Aynur xanım. Allah sizə can sağlığı versin. Ben bu həyatda anamdan başqa heç kimdən yaxşılıq görmədim. Anamdan da gördüyüm yaxşılığım gündə 20 dəfə başıma vurur. Bir dənə anamdan yaxşılıq görürüm, o da gündə 20 dəfə vurur başıma. O yandan bu yana, o yandan bu yana. Başa düşdünüzə nə demək istəyirəm? Neçə dənə xalam var? Bir dənə. Başqası varsa da mən tanımıram. Mənim bir dənə xalam var, o da Sumqayıtda qalır. Biri də rəhmətə gedib. Mənim başqa heç bir kəsim yoxdur. Tanımıram başqa heç kimi. Saymıram da, tanımıram da. Kimsə də hardasa deyirsə ki, mənim qohumum zadım var, yoxdur. Yəni elə bir şey yox. Bir dənə xalam var, vəsə yoxdur da, heç kim yoxdur. Bir də bir xalamın uşağı var idi, rəhmətə getdi. Bir xalamın da uşağı yoxdur, vəsə da heç kim yoxdur. Kimsə də varsa mən vallahi tanımıram, nə bilim kimdilər. Tanımıram. Məndən uzaq Allaha yaxın olsunlar istəmirəm. Hamısının sifətini görmüşəm. Yoxdur. Mən tanımıram, bilmirəm ki. Yoxdur. Tanımıram, bilmirəm. Ata tərəfim var. Hamısı var. Ana tərəfim yox.
Hay Allah. İyi. Yapıştıra bilmirəm. Yox, qohumlar mənə lazım deyil. Axı neynirəm mən qohumları sən Allah. Onlar ancaq mənim hesab sistemimdən oynayıb. Onlara pul lazım olanda axtarıblar bizi. Mənim anam keçən il onkoloji xəstə idi. Apardı, pul verdi, əməliyyat elədi. Nə olsun? Nuz. Nuz. Diyan. Göster. Göster. Diyan, diyan. Yine. Gösteriyor. Gübriler. Gübriler gel. Diyan. Biri uzundu, biri kısa. Bakın. Yok. Aynıydı. Все. Aynıydı abla, все. Все.
Dedim, kurtardım. Bir yoku görürsün fərqli olsa bu şey kimi görünə bilmir axı aşkım. Bu qaynaq kiprik kimi görünə bilməz. 6 manatlıq şeydir bu. Bu necə ilə görürsün ki? Az niyə güdürəm? Mənim anam mənə heç nə demir axı. Həm də mənim bir gözüm balacadır, bir gözüm böyükdür axı. Mənim bir gözüm balacadır, bir gözüm böyükdür. Az adama oxşayıram sən Allah. Adama oxşayıram. Bir gözüm balacadır, bir gözüm böyükdür. Göz rəngin Lizadır. Az yox Allahdan köram nə Liza. Liza nədir? Liza nədir az? Lizanın mənə nə dəxlim? Sabah yığışdıraram evləri, yoxsa bugün yığışdırım heç bilmirəm. Birazdan çıxıb rədd olub geyəcəm. Ay Allah, Naxçıvana şey göndərməliydim. Toxu göndərməliyəm, gələk kargoya gedim. Naxçıvandan nə qədər məndən toxu aldılar az. Naxçıvandan məndən çox aldılar toxu, Naxçıvanlılar məndən çox aldı toxu. Anam mənə niyə söz demir? Mən yığıb söyürəm axı hamısını ona görə. Ona görə. Salamsız, mən qaşmirlər öncə tenefekt eləmişəm. Özü gedib hazırda forması budur. Ucundan karandaş vuram. Nə edə bilək tatu kimi görünməsin. Salam canım gözüm. Tenefekt eləmək olar. İstəsəz xəbər eləyərsiniz. Bir gün qabaq xəbər eləyin. Gəlib işləyə bilərəm qaşınızı. Suzu gəl İstanbul'a. Az İstanbul'da ne işin var? Bakıda gücünə fırlanam. Burada gücünə fırlanam. Mənim İstanbul'da ne işim var? Səhər-səhər oğlan yazıb ki, salam, necə görüşə bilərik? Bəli, görürsün, necə maraqlı hadisələrlə qarşılaşırıq biz, yəni. Olur, insan da nömrə qoymuşuq, biri deyir görüşək, biri deyir öpüşək. Hərəsi bir söz yazır. Ay, o da məndən alır. Pudra bütün effektlərin qiyməti 80'dir. Nereye yatıp? Təbii görünür. Təbii görünür də. O dərəcədə də pis görünmür. Kipriklərim yaxşıdır deyə. Belə eləyim. Bir dənə belə eləyim. Bu biri tərəf deyəm. Bu biri tərəf yaxşı deyil deyəm. Bu biri tərəf deyəm. Bu biri tərəf yaxşı deyil deyəm. Bu biri tərəf deyəm. Bu biri tərəf yaxşı deyil deyəm. Hə. Bu biri tərəf deyəm. Bu biri tərəf yaxşı deyil deyəm. Hə. Ya, cəhənnəm yaxşıyam. Pivə ilə gedər. Hə. Dünənləri nəyə gülmüşəm? Qızın biri mənə yazır ki, buranı siləcəyəm. Qızın biri mənə yazır ki, Suzu, 15 gündür şey içirəm çay. Suzu, elə eyni çəkidə qalmışam. Tuş vurum, yo, yapışacaq bir-birinə. 3 dənə kipriyim var, sən Allah qoy oturmuşam. Hə, deyirəm ona ki, ola bilsə səhər şeyində problem var da, tərəzində. Deyir, Suzu, yox. Heydə dünənləri mənə yazıb ki, deyir, oxuyum. Dünən mən kim nə yazıb? Deyəm. İsmisi silmişəm. Mənim tərəzim səhv çəkirmiş. Həmişə deyirdim axı 60 kilo göstərir. Bugün başqa tərəzidə çəkdim 63 kilodan 58 kiloya düşmüşəm 15 günə.
Deməli qızlar 63 kilodan 58-ə düşüb. Xanım 5 kilo çəki verib 15 dənə ilə. Sənə bir söz soruşum. Kollagen elətdirmək istəyirsən, üzünə kosmetoloq sizcə botoks yox. Mən bilmirəm, kosmetoloqunuzdan soruşum. Mənim kosmetoloqum Aynur Kəzbovadır. Mən o yana gedirəm alacaq, başqa heç kimi bilmirəm. Az nə qədər güldüm az bunun bu SMS-inə. Ay Zuzu deyir. Evdə deyir, tərəzidə özümü çəkelim 60-dan deyir. Çay qiyməti 20 dənəsinin 55-dir qızlar. Kimlər istəsə buyursun müraciət edə bilər. Çatdırılma bugün saat 3-ə qədər var. Bütün ərazilərə çatdırılma var. %55-ədir. Əraziyə çatdırılma əlavə 5-dir. 20 dənəsi. 20 dənəsinin qiyməti 55-dir qızlar. İndirimdədir. 55-dir. Poçla əlavə ödəniş yoxdur. 55-dir. Hara istəyirsiniz göndəriş olunsun. Amma əraziyə çatdırılma əlavə 5 manatdır. Hə. Ne yaxşı evdəsən? Yox, diyet lazımdır. Ne yaxşı evdəyəm? Birazdan çıxacağım. Birazdan giyeceğim bayram. Bilmirəm. Hara giyeceğim? Gezmeye. Niye soruşursun? Ne istiyorsan benden? Nədir? Oğlanla görüşmeye. 6-cı gündür. Çox sağ ol. Mən də özümə vaxt ayırmalıyam da. Dur otağı yığışdır. Yox. Otağı yığışdırsam həvəsim olmayacaq bayra çıxmağa. Cəhənnəm olsunsa yığışdıraram. Orada ne paltarlar tökülüb qalıb. Onları yığmaq lazımdır. Aybacı. Onları mən gəlib töküm, şkafı tökməliyəm. Onu sabah eləyərəm sizlə. Sevgilim var, əlbəttə var. Niyə olmasın? O şkafı tökməliyəm, qış paltarlarını oraya yığmalıyam, yay paltarlarını oraya yığmalıyam. Mən də otursam, onu eləsəm, saat 6-ya qədər gələ evdə oturum. Hara gecirsən? Ya yeməyə, ya gəzməyə arası. Hə, bazı o bir saatdə həll olmayacaq. O qədər paltarı hamısını mən o şkafa yığmalıyam. Şkafda da qış paltarlarını səliqə ilə yığmalıyam bu bir tərəfə. Ona da vaxt çatmayacaq axı. Gəlin mən sabah inşallah saat 12-dən başlayaram canını açmağa. Xalçanı təmizləyərəm. Oraları düzəldərəm. Ondan sonra Sələriyə gedərik. Sələridən çıxarıq, Raulu götürərik, gələrik evə. İnanmıram. Mənim sevgilimin olmağına. Yox, mənim sevgilim var. Niyə yoxdur? Anam sevgilimə niyə... Sevgilimlə mən evimə gətirmirəm ki onu. Mənim ailəmə mümkün... Mənim həyatımdakı oğlanın mənim ailəmə girişi ola bilməz. Mən kənarda münasibət qururam, evdə yox. Hə, sabah eləyərəm. İş adamıdır, yox. İş adamı deyəndə ki, acından ölmür də, yəni. Onun adam olmağı mənim neyimə lazım? Görüşürsünüz, niyə görüşmürəm? İnana bilmirəm sən sevgilimə. Az düşün. Evli də yox.
pulu var, o neyimə lazımdır? Mən neyirəm o pulunu? Ne yaxşı anon qarışmır. Mənim ailəmə soxuşturmuram axı oğlanı ona görə. Mənim münasibətim kənarda yaşayıram, mənim evimə olmur axı. Acığa deyirsiniz bəlkə də. Kimin acığına? Kimin? Bakılıdır, mən tanıyorum. Mənim sevgilim Bakılı olmayıb. Rayonludur, Bakılıdır. Mənim Bakılı valla sevgilim olmayıb. Bəs niyə görüşürsün? Məqsədimiz? Məqsədim? Nə bilim, necə yəni? Münasibət qurmuşam da, görüşürəm, vaxt keçirdirəm, zaman keçirdirəm, üzüm gülür, günüm xoş keçir. Neynəməliyəm bəs? Həyat davam edirsən, niyə uşaq dünyaya gətirirsən? Sən niyə ailə qurursan? Yox, birinci yoldaşım Bakılıdır. Bilmirəm niyə bilər, salondan soruşum. Neyim telefonda danışım bütün günü, bəs görüşməliyəm, vaxt keçirməliyəm. Nə bilim. Hə qızım? Hə, sağ salamat. Sən də gəlirsən. Yox. Belə gecirsən? Yo, elə belə gedim, elə bildim oradasan. Hə. Amma sən bugün qaşa girəsən, Nə olub? Yox, işim var. Nə olub? gez yerəsən. Nə olub dedə? Elə belə soruşuram. Nə olub ki? Elə belə Bilmirəm nə vaxt gələrəm. Nə olub? Sən mənsiz axşam şey yemirsən yumrudan. Yumru nədir? Ponçi. Hə. Ponçiki 2 gün bundan qabaq almışam, gətirmişəm. Hə. Onu da alıb yemirsən ki, onu alıb gətirirsən, evdə yeyirsən. Alıb gətirmişəm də 20 dənə, gedin yiyin də. Bütün hamısı. Yemədin sən? Yox, Axşam alıb gətirərəm sənə. mən şey istəyirəm. Şokoladlı kofe var yanında yerləri. Onda sabah gedər, sabah. Sabah gitdiyində gündə. Bugün nə dərsləri yaz. Hə, mama? Nə? Şkafda şokolad. Deyə orada şkafda var da, şokoladda aşağıda. Bu nədir? Ondan yemir. Aşağıda şokoladlar var. Apar da Twix, Vivix düzünü. Apar ver yesin arvad. Şkafda gizlədim. Mən gizlətməmişəm, siz gətirib qoyunuz. Mən onu almamışam, gündən alıb. Mən aldıqlarımı gətirib sizə də Mən verirəm. bunu qoymuşdum, sən qoymuşsan o şkafda. Nə bilim, ay rəhim. Havalar aynı şeker de olmaz. Sən Allah. İndi deyər ki, vermək istəmir mənə. Qoy yesin sən Allah, iş yüz yoxdur. Qoy yesin, neyim lazımdır özü bilər. Bu il çox isti olacaq, nə sərin. Mən qarnımı belə əritmişəm, bax, deyəm. Mən əvvəl içki içirdim, axı, pivə içirdim, çox içirdim pivə. Pivə çox, salam, xoş gəlmişsiniz. Pivə çox içirdim. Maşınım yox idi axı, indi maşınım var, içmirəm, öldürməyə içmirəm. Bacı burnumun içi görünür. Ay bacı görünsün de burnun içi. Niye burnumun içine skoç koyuyor? Ben niye? Skoçlayan burnumu. Burnun içi görsen nerede? Başka yerimin içi görsen bir ki. Deli diye kırılmış. Yaxşı, canını bağlayayım uşaqlar, birazdan canını açacağım. Öpürəm sizi. Öpürəm. Birazdan canını açacağım. Ya burnuma pambıq koyacağım belə.
Bir dənə ucu burnum var sən alıb. Bir dənə telefonla danışın, gələcəm. Bağlam, canlı da bağlam.